Son dəqiqə məlumatı istəyirəm sizinlə bölüşüm. Ermənilər Kəlbəcəri atəşə tutublar və Yaqublu Fərman Telmanoğlu şəhid olub. Bəli, İlham Əliyev. Bəs deyirdin ki, erməniləri məhv eləmişik, erməni ordusu yoxdur. Bəs necə olur ki, ermənilər büyüklər Kəlbəcəri atəşə tuturlar və hələ şəhid də verir bu azmış kimi. 3000 igid oğlanlarımızı, kasıb balalarımızı apardın, şəhid verdin, bu xalq dinmədi. Minlərlə qazimiz var, bu xalq dinmir. Bəli, belə xalqı olan təbii ki, sənin kimi də dırnaq içində prezident olmalıdır. Sən bu xalqa nə edirsənsə, deməli düz edirsən. Çünki bu xalq öz haqqını tələb eləmir. Günlərdə şəhidimiz var. Başın sağ olsun vətən. Bu hələ birinci şəhiddir. Görün nə qədər şəhid verəcəyik hələ. Bu İlham Əliyev atasının yanına gedib gəldikdən sonra nə planlar qurdular, nə inədilər, başladılar islahat eləməyə, islahat adı altında Rusun köpəklərini təzə təyinat verdilər. Ayıq ol Azərbaycan, ayıq ol ki, İlham Əliyevlə bataqlığa batmayasan. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə şəfalar diləyirəm.